Hacer, işler necədir? Özünü necə hiss edirsən? Sizi görməyim yaşadım. Mən də. Məndən heç nə gizlətmirsən, Mayt? Hərdən sənin nə fikirləşdiyini anlaya bilmirəm. Reflekslər dəyişməzdi. Ona görə insanların vərdişləri və xasiyyətini dəyişmək belə çətindir. Dər tezdən oyanıb, bugün möhtəşəm gündür deməyi çox sevirəm. Bu riskdir. Mənə etibar elə. Mən sənə etibar elədiyim kimi. If you pay the price, she'll let you deep in.